22 dekabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətay, Səbail, Nərmanov, Nizami rayonları Gəncə və Sumqayıt şəhərlərinin arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispeç toz sözcüklərinin orta sutka qatılı norma daxilində olmuşdur. Qaz qarışıqların yalnız azot 4 oksid Gəncə şəhərində 1,5 dəfə yüksək müşahidə olunub. 23 dekabr səhər saatlar üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlar əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispeç toz sözcüklərinin orta sutka qatılı norma daxilində olmuşdur. Qaz qarışıqların yalnız azot 4 oksid Gəncə şəhərində 1,1 dəfə santa normadan yüksək olmuşdur. Təyin olunan digər hava keyfiyyət göstəricilər norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.